Salam. Mafiya Dövləti adlı silsilə videolarımın ikinci hissəsində hamınızı xoş gördük. Bundan əvvəl Dövlət Təhlükəsizlik Xidmətinin rəisi Əli Nağıyev və qardaşı və Əli Nağıyevlərə xüsusi ilə həsr olunmuş videoda siz çox faktlardan xəbərdar oldunuz. İkinci videoda eyni zamanda Dövlət Təhlükəsizlik Xidmətinin rəisi Əli Nağiyev, qardaşı Vəli Nağiyev, onların şəriki, şərikləri, Azərbaycan Respublikasının prezidentinin mühafizə xidmətinin rəisi Bəylər Əyyubov, onun qardaşı Rafiq Əyyubov və eləcə də hazırda Bakusil Company-nin həbstə olan sədri, rəhbəri Rəşid Məmmədovun başına gətirilən olanların gerçək səbəbləri, ümumiyyətlə Baku Steel Company-nin nə vaxt yaranıbdı və hansı səbəblərdən əldəyiştiribdi, krişa dəyişdiribdi. Hamsından xəbərdar edəcəm sizi. Bilirəm ki, həyatım bundan sonra bu artıq silsilə videolardan, seriallardan mafiya dövlətinin artıq faktlarla ifşasından sonra daha çox təhlükəyə girir, girəcək. Buna rəğmən Azərbaycan xalqı gerçəklərdən xəbərdar olmalıdır. Bəylər Əliyevun iki səhvi ucubatından Azərbaycanda hansı nazir həbs olunubdu və hansı bir şirkətin, zavodun dövrü bitib, bunlardan da xəbərdar olacaqsınız. Bu hadisələrin sizə çatdırılması mən tərəfindən Yalnız Azərbaycan xalqının informasiya ilə təmin edilməsi məqsədilə deyil. Eee, onu da qeyd etdim ki, bu informasiyalar silsilə videolar getdikcə və silsilə qovluqlar, yazılar hazırlanıb tərcümə olunur, aidiyyəti ölkələrə, onların xüsusi kəşfiyyat orqanlarına göndərilir. Bu artıq bilirəm ki, Azərbaycan hökuməti də bundan xəbərdardır. Nə görə Azərbaycan xalqından bunları mən gizlədim? Qeyd etdiyim kimi nəyə görə başqa ölkələr də maraqlandırır bu? Çünki Azərbaycan hökumətinin daxilində baş verən bu mafiya olayları, biznes bölüşdürülmələri və eyni zamanda digər ölkələrin də təhlükəsizliyinə zaman-zaman xəlalət gətiribdi. Onların diplomatları, o ölkələrdən gələn qonaqların Azərbaycandakı Milli Təhlükəsizlik Nazirliyinə bağlı olan şirkətlər, mühafizə şirkətləri və s. vasitəsilə dinlənilməsi, haralara gedib güdülməsi, onların səslərinin yazılması, şəkillərinin çəkilməsi, videolarının və eyni zamanda kimlər hansı şəkildə şantaj olunubdu. O səbəbdən xüsusilə Avropa ölkələrinin müvafiq qurumları da bu məsələlərlə bağlı məlumatlandırılır, məlumatlandırılacaq. Və ə, artıq həyatımın təhlükədə olması səbəbiylə həyatımı zəmanətə, sığortaya almaq üçün və ə, onlarla bu məsəl üçün yaşadığım, qeydiyyatda olduğum ölkəylə də xüsusi danışıqlarım və yazışmalarım var. Əlqəras. Dəyərli həmmətənlər, ilk öncə xahiş edirəm ki, bu videonu bəyənin, paylaşın daha çox insan izləsin. Azad Söz kanalına abunə değilsinizsə, abunə olun ki, sizdən izlədilən gerçəklərdən vaxtında xəbərdar olasınız. Bu informasiyalar eyni zamanda YouTube-da Status TV kanalında, Aksiya TV kanalında, Operativ TV kanalında, Azad Sözün Facebook səhifəsində, Instagram səhifəsində yüz minlərlə Azərbaycanlıya çatdırılır. Başlıyağın bəylər Əliyevovun 2 səhifəsindən Beyler Ayubov Baku Steel Company-nin eh kirşası iki dəfə o olubdu. E, i̇lk dəfə rəsmə olaraq Paulo Pərviz adında İran əsilli, Böyük Britaniya vətəndaşı 2001-ci ildə Baku Steel Company-nin əsasını qoyur və bunu da şərait yaradan o zamanın Dövlət başçısı Heydər Əliyev olur. Heydər Əliyevlə xüsusi münasibətləri olub Paulo Pərvizin və Paulo Pərviz e, özü də e, media açıqlamalarında bildirirdi ki, mən Heydər Əliyevin iqtisadi, maliyyə, əskariyəm. 2001-ci ildə bu zavod təsis olunur və xüsusi ilə xüsusi ilə İlham Əliyev 2003-cü ildə hakimiyyətə gəldikdən sonra e, Azərbaycan da e, mafiyalaşmış dövlət və Baronu İlham Əliyev bunu haşiyəyə çıxaraq bildirirəm ki, bəli, Azərbaycan da bir mafiya dövləti var. Bunu hazarda mənim əlimdə olan onlarla qovluğun, oxuduqlarım, izlədiklərim, səhədlərin vəsailərinin nəticəsində gəldiyim qənayatdır. Azərbaycanda mafiya dövləti var. Bu sizin təkcə izlədiyiniz polis dəyənəyi ilə hökm sürən ölkə hakimiyyət deyil. Bu təkcə adam oğurlayan xüsusi hökumətə bağlı dəstələr deyil, polis bölmələrində öldürülən vətəndaşlar döyülən şəxslər deyil. Bununla mafiya dövləti təkcə bununla olmur. Mafiya dövləti xüsusilə maliyəyə gətirən məsələlərdir. Maliyə gətirən sahələrə baron tərəfindən bürüşdürülmüş şəxslərdir. Hansı sahəyə, hansı şəxslər, hansı nazirlər, hansı məmurlar, hansı generallar nəzarət edəcəkdir? Və Bunu şişirərək bildirmirəm, mən mبالiğə ilə bildirmirəm, tam reallıq ondan ibarətdir. Azərbaycan təəssüf ki, mafiya dövlətidir və bu mafiyanın başındadıran baron İlham Əliyevdir. Digərləri isə bu barana xidmət ediyən aliqarqlardır, öz çaplarında olan mafiya başçılarıdır. Çox təəssüf ki, bu mafiya başçıları Azərbaycanın nazirləri, generalları, təhlükəsizliyini qoruyanlar, polislər yüksək rütbəli polislərdən söhbət gedir. eee və yüksək ranklı iqtisadi əlaqarlardır. Bəli. Əziz həmvətənlərim, Paula Pərvez Azərbaycanda eyni zamanda Baku Steel Company ilə bərabər digər şirkətlərə də, zavodlara da giyələnir və məsəl üçün bunlardan biri hətta arxasında bəylərəyyubov durduğu üçün Yəni Baku Steel Company-nin o zamankı eh krişası Bəylər Əyyubov olur. E, onu qeyd etdim ki, Bəylər Əyyubov öz başını iş görmür. Hamısı ölkə başçısı İlham Əliyevə barona məxsusdur. Rəhbərliyi o edir təbii ki. Və Bəylər Əyyubovun, onun qardaşı Rəfiq Əyyubovun vasitəsi ilə e, Baku Steel Company fəaliyyətini başlayır, davam elətdirir və e eyni zamanda Paola Parvez Azərbaycanlıların hamınızın tanıdığı Bakıda köhnə Naxtəvan qastrinsası mehmanxanasını yerində Hyatt Regency dünyaca məşhur Hyatt Regency otellər şəbəkəsinin Bakı filialını yaradır və çox da məşhur olur. Orada hansı hadisələr, hansı hoqqalar, nələr baş veribdi? Növbəti silsilə videolarında onlardan da xəbərdar olacaqsınız. Mən e, hər dəfə artıq bu ikinci videodur Mafiya Dövləti silsiləsinin e, hər bir hissə, hər bir hissə növbəti videonun bir qapısını açır və növbəti videoda yeni-yeni adlar, yeni-yeni şoklar yaşayacaqsınız siz. E, Bəylər Əyyubov 2005-ci ildə e, mən indi Bakustil Comp-nin e, 2008-ci ilə kimi davam edən Paula Pərviz rəhbərliyindən təbii ki, danışacaq. Bəylər Əyibovun bir səhv ucubatından və bu səhv baş verir. Çoxlarının bilmədiyi, gizli saxlanılan, hansı ki, o zamanın Aspetrol şəbəkəsinə də nəzarət edən və bir Yahudi əsilli biznesmeninə, hansı ki, bunun E, belə deyə, kirişəsi, arxası böyük bir güclər olur dünya səviyyəsində. E, özü də bilərəkdən və yaxud da bilmədən Bəylər Əyibov ona qarşı bir səhv edir və nəticədə İlham Əliyevin özünün də qəzəbinə tuş gəlir. Amma Bəylər Əyibov burada görün kimi güdəza verir. Məs Fərhad Əliyevi iqtisadi inkişaf nazirə və onun qardaşını Aspetrola rəhbərlik edən şəxsləri və bildirir ki, bütün bu səfərlər həmin o biznesmenə qarşı edilən səfərlər onların üzbatından olur və İlham Əliyev məs bu şəxsi Fərhad Əliyev ilə qardaşını 2005-ci ildə o zaman nazir olur Bəylərəyubovun səfi üzbatından həbs edilirlər. Yəni Bəylərəyubov və dolayısı ilə İlham Əliyev bütün e, səfi yıxır Fərhad Əliyevin və qardaşının üzərinə. Bunların səhv ucbatından iki qardaşın nazirin kəlləsi gedir. Və çoxlarının və deyərdim ki, Azərbaycan ictimaiyyətinin heç kəsinin xəbəri olmadığı bir məsələ. Bunların Fərhad Əliyevin üzərinə gedən və xüsusi əməliyyatla onu həbs edən e, qonuna qandal olub aparan şəxs o zaman Milli Təhlükəsizlik Nazirliyində vəzifədə çalışan, hazırda Dövlət Təhlükəsizlik Xidmətinin rəisi olan Əli Nağıyev olur. İndi sizə bir e, hər iki nazir və o zaman Əli Nağıyev arasında baş vermiş qısa dialoqu da deyəcəm. Əli Nağıyev bu videonu izleyir və izləyəcəyi əlbəttə ki və çox da gözəl bilir ki bu hadisə necə baş veribdir. Fərhad Əliyev özü xəbərsiz idi. E, özü də bilmədən bilmirdi ki, nə hücbatından o həbs olunur. Və dərha Əli Nağıyevə bildirir ki, e, bəs mən cənab prezidentə zəng etmək istəyirəm. Özüylə danışmaq istəyirəm. Əli Nağıyev cavabında bildirir ki, mən bu şəraiti sənə yarada bilərəm, amma o dəstəyi götürməyəcəkdi. Sənə cavab verməyəcəkdi bundan əmin ol. Və Fərhəd Əliyev edir, həqiqətən İlham Əliyev cavab vermir və bir xəşiyələdə çıxım, o zaman Fərhəd Əliyev Ə, İlham Əliyevlə, yəni başqa nazirlərdən, digər nazirlərdən nisbətən fərqli olaraq, əgər Fərhəd Əliyev prezidentə zəng edibsə, o cavab verərdi. Bu dəfə isə cavab vermədi. Əli Nağıyev çox gözəl ə e, bu indi videonu izləyir və bilir ki, bu hadisələr bu dialoq, qısa dialoqun arasında və Fərhəd Əliyevlə baş veribdi. Və onu həbs edirlər. E, və onun imkanlarını əlindən alırlar, qardaşının da və uzun illər həbsdə yatırlar və ondan sonra da həbsdən çıxdıqdan sonra bir neçə il öncə səssiz, səmirsiz Azərbaycanı Fərhəd Əliyev və qardaşı e, tərk edirlər və indi yenə kimi də ağızlarını açıb bir söz demirlər. Bənar Əliyevun ikinci səhv uçbatından yenə də eyni səbəblərdən eee bu dəfə Baku Steel Company-nin həm qurucusu, həm eee rəhbəri olan Paola Perviz kəlləsi gedir. Yəni o bu vəzifədən azad edilir, əlindən Baku Steel Company alınır 2008-ci ildə və onu da qeyd etdim ki Fərhad Əliyevlə, Paulo Pərvez, bunların münasibətləri olub və elə 2005-ci ildən sonra Paulo Pərvezin, yəni Fərhad Əliyevin həbsindən sonra qara günlər başlayır və 2008-ci ilə kimi də davam eləyir. Və dəyərlı həmmətənlərim, qısa xəşiyə çıxım, yeni qoşulanlar, xahiş edirəm ki, bu videonu izləyən bəyənməmisinizsə, bəyənmə düyməsini basın ki, YouTube-da yayılsın, daha çox insan izləsin, gerçəklərdən hər kəs xəbərdar olsun. Və 2008-ci il ərəfəsində e, Belalaibovun digər bir səfi uçbatından e, və Pakistan Company vasitəsilə səfərlər həyata keçirilir və bundan sonra e, Paola Perviz, məs Paola Perviz bu vəzifədən azad edilir və bundan sonra İlham Əliyev, Bəylər Əyibov və Ramiz Mehdiyev arasında olan 4 tərəfli görüşdən sonra və eyni zamanda sonradan bu işə cəlb olunur Rafiq Əyibov, Bələr Əyibovun qardaşı və Bəylər Əyibovun kirşalığından, arxalığından Baku Steel Company alınır və verilir Ramiz Mehdiyevin himayəsinə Paramiz Mehdiyev öz adamı hazırda dövlət təhlükəsizlik xidmətində həbsdə olan Rəsil Məmmədovu bu Bakustil kampanının başına gətirir. Və e, bundan sonra Bəylər Əyyubov Bakustil kampandan ayrılır. Və heç də təsadüfi deyil ki, həbsdə olan Rəsil Məmmədov son məhkəmə proseslərində həm Ramiz Mehdiyevin, həm Bəylər Əyyubovun adını çəkir gerçəkdən də onlar görüşüblər, bir yerdə oturublar. Bəylər Əliyevdan təhfil Ramiz Mehdiyevə təslim işləri həyata keçir və təbii ki, o zavodun da rəhbəri olan, 2008-ci ildən sonra rəhbəri olan Rəsul Məmmədov ora da iştirak edir. Və Rəsul Məmmədov özü də son həbs olunan zaman, 2 il öncə həbs olunan zamanda o da heç bilmədi ki, nəyə görə həbs olunur amma Ramiz Mehdiyevin gudazına getdi. Bildiyiniz kimi Ramiz Mehdiyev Ramiz Mehdiyevin artıq bir 3 ildən əvvəl də başlayıb, 4 ildən vədir başlayıb vurulma prosesi gedirdi və nəticədə vəzifəsindən azad olunması ilə yanaşı prezident administrasiyasından ondan sonra onun əlində olan iqtisadi çarklar da alınır və onlardan da biri Baku Steel Company olur və məhkəmə prosesində qeyd etdiyim kimi bəylər Əliyevin, Ramiz Mehtiyevin adlarını çəkməsi də təsadüfi deyil. Və indi başqa bir söhbətdən söhbətə keçirik. Rəsil Məmmədov niyə dövlət təhlükəsizliyi xidmətində saxlanılır? Onun istintaq prosesi bitib, o dövlətin təhlükəsizliyi ilə bağlı heç bir şey etməyib. O vətənə xəyanət etməyib. Yəni dövlətin təhlükəsizliyi xidmətinin təcrixxanasında saxlanılması nə hikmətdir? Çağ olub, ərisizmisiniz özünüzə? Ə e, rəssusi bu cür əməliyyatlarda İstirri Milli Təhlükəsizlik Nazirliyinin zamanında istəvi dövlət təhlükəsizliyi xidmətində xüsusi əməliyyatlar Əli Nağiyev vasitəsilə həyata e, keçirdi. Qeyd etdim ki, Fərhəd Əliyev də məsəl Əli Nağiyev Fərhəd Əliyev tutmağa birbaşa e, məs birbaşa qapısına gedən, onu tutan, onunla qarşı-qarşıya gəlib görüşən və getməlisən deyən şəxs Əli Nağiyevdir olmuşdu. Bir qədər yindən əvvələ qayıdaq. Əziz həmvətənlərim. Dediyim kimi, Azərbaycana Paulo Perviz Bakırstil kampanının əvvəlində Paulo Perviz özü ilə bərabər bəzi bizneslərə Hayati Engin Türkiyə vətəndaşı Hayati Engini gətirir. Bu yeni bir silsilədir. Bu yeni bir qapıdır. Bu videoda açılır. Hayatı Engin kimdir? Hayatı Engin Azərbaycan Dövlət Təhlükəsizlik Xidmətinin rəhbəri Əli Nağıyevin şərikidir. Hayatı Engin kimdir? Hazırda belə Dövlət Təhlükəsizlik Xidməti Əli Nağıyev və Miqrasiya Xidmətinin rəis müavini Vəli Nağıyev, Bunağıyev qardaşlarının Türkiyə biznesinin idarətçisidir. Növbəti videolarda, silsilə videolarda Hayatı Engin'in Türkiyədəki Dövlət Təhlükəsizliyi Xidmətinin rəisi Nağiyev onların biznes imperiyasının şaxələri sizə eyni zamanda səhətlər təqdim olunacaqdır. Faktlar təqdim olunacaqdır, inkar edilməz faktlar təqdim olunacaqdır. Mən bu videolar, silsilə videolar vasitəsilə sözün açığı məni hər kəs bilir, tanıyır ki, Azərbaycan hökumətinin birinci şəxsünə İlham Əliyevə qarşı tənqidi fikirdirəm və ə, və onu ə, təmiz hesab etmirəm. Amma sözün açığını bilmək lazımdırsa, düşünürəm ki, o qənaətdəyəm ki, bəzi məsələlərdən İlham Əliyevin özünün də xəbəri yoxdur. Baronun ondan aşağı mərtəbədə pillədə olan mafiya üzvlərinin bəzi əməliyyatlarından, bəzi fəaliyyətlərindən xabersizdir. Mən əminəm və düşünürəm ki, Dövlət Təhlükəsizlik Xidməti təbii ki, izləyir videonu. Prezident aparatına, prezidentə, prezidentə birbaşa bağlı olan şəxslər də, qüvvələr də, köməkçilər də var ki, mütləq ona eşitdirir, dinlədir, bu faktları təqdim edir. Həyati Ənginə gələyiniz, dəyərli dostlar, Azərbaycan mafiya izləyiciləri, mafiya üzvləri, Əli Nağiyev, prezidentin köməkçiləri, digər qurum strukturları, generallar bu videonu izləyən hər kəs. Çünki həyati Ənginlə, həyati Ənginlə məs elə ilk dəfəsində o zaman Milli Təhlükəsizlik Naziri Eldar Mahmudov eyni zamanda həmen nazirli dəyişdiyən hazırki DTX rəisi Əli Nağiyev Və həyatı engin arasında e, işbirlikləri olur və hətta bunların xətai metrosu yaxınlığında binaar bina kompleksinin tikiciləri də bilgi həyata keçirirlər. Mən Bakustil Company-nin adını çəkirəm, onunla bərabər həyatı engin, bunların nə əlaqəsi var deyirsinizsə, bir balaca da səbir edin. Dəyərli həmmətənlər, hazırda mən Bakustil Company-nin Eh. <coughs> Rəhbəri Rəsul Məmmədov tutanda məs Əli Vəli Nağıyevlərdir. Və orada saxlayanda və Ramiz Mehdiyevə qarşı danışdırtıranda və dolayısı ilə bəylər ayıb oğlan adının çəkilməsinin də mediada yayılmasına səbəb olanda məs Əli Nağıyevdir. Və e, bu birbaşa İlham Əliyevin özünə şantaj deməkdir. Əli Nağıyev ə Bəlarayıb onu özü yaxşı bilir. Əli Nağıyevlə düşmənçilik olan Kəram Həsanov da bunu çox yaxşı bilir. Buradan da bir ayrı Kəram Həsanov Əli Nağıyev düşmənçiliyi ayrı bir video, silsilə videolar gələcəkdir. Sənədlərlə, sübutlarla hamısı tarixçəsi tamısı olacaqdır. Bu mafiya dövləti adlı silsilə videolar Azərbaycanda bir şok effekti yaratmalıdır. Düşünürəm ki də yaradacaqdır. Və mən buradan xahiş edirəm hər kəsə ki, yayım, paylaşın. Azərbaycanda siyasətçilər, özünü siyasətçi adlandıranlar, müxalifətçilər belə bir ölkəni, belə bir ölkə, belə bir mafiya dövləti sadəcə polis vətəndaşı döyüdüklə izahı ilə, bunun açıqlaması ilə siyasətçilər kifayətləmməli deyillər. DTX-ın təcrixxanasından saxlanılan Rəis Məmmədovun həpsi Nariyev qardaşlarının əlinin altından keçibdi. Səbəb Bakı Steel Company-ni Nariyevlərin himayəsinə almaq üçündür. Eyni zamanda burada Ramiz Mehdiyevin vurulması prosesi gedir. İlham Əliyevə sərf eləyir və əlbəttə ki, Bəylər Əliyevovun əlindən əvvəllər çıxmış, burada uğursuzluğa uğramışdı. Sonra Ramiz Mehdiyev, Ramiz Mehdiyevin əlindən gedirsə, artıq bu iş Baku Steel Company havalə edilir məhz Nağıyevlər qardaşlarına və Nağıyevlər bu məsələdə Rəis Məmmədovun Baku Steel Company məsələsində ciddi cəhpaşanlıq məsbu səbəbdən edillər və onların Türkiyə biznesini idarə edən Hayatı Engin və yaxud da ki o ad olmasa belə başqa bir adla məhz Baku Steel Company-nin yeni rəhbərliyi, yeni himayəsi verilir veriləcək Nağıyevlər qardaşlarına. Bəli. Və əziz həmvətənlərim, Nağıyevlər Əli Nağıyevin mən başqa bir məsələsinə də qayıdım. Yenə biraz əvvələ qayıdaq. 2005-ci ilə Daxili İşlər Nazirliyində Hacı Məmmədov bandasına nə əlaqə? Bilirsiniz kimi Hacı Məmmədovun dəstəsi 94-cü ildən 2005-ci ilə kimi silsilə qətirlər, e, cinayətlər, başqınlar, adam öldürükləri həyata keçiribdi və 2005-ci ildə son olaraq o zaman ki bank sədri Cahangir Haciyevin həyat yoldaşı Zamira Haciyevanın oğurlanması e, məhz artıq son pillə oldu və İlham Əliyev Dövlət Təhsil Kəsilik Milli Tərkəslik Naziri Eldar Mahmudova şərt qoydu, tapşırıq verdi ki, mütləq Zamira Haciyeva azadlığa buraxılmalıdır və mütləq bu işin üstü açılmalıdır və cəzalandırılmalıdır kimlərsə idisə. Çünki o zamandan həm Cahangir Haciyev və yoldaşı Zamira Haciyeva həm də ki Azərbaycan prezidenti İlham Əliyev və onun xanımı Mehrəban Əliyeva, bu ailələr arasında yaxın münasibətlər var idi. Zamira Haciyeva bir yerdə Mehrəban Əliyevayla otururdu, dururdu, yeyirdi, içirdi, istirahətə gedirdi. Xaricdə onların alış-verişdəri birgə olurdu. Yəni gecələri də bir idi, gündüzləri də. Məsələn, Mehrəban Əliyevanın məhəbbətindən məyənnədən isə birgə işbildikləri də əlbəttə ki, var idi. Zamira Haciyevin azad olunması ə, artıq zəruri hala çevrildi və baxmayaraq ki Eldar Mahmudov o zaman ə, ə, Hacı Məmmədovdan xəbərdar idi, bilirdi ki onun bu işləri var və onu da elə bir başa gudaza verdi və ə, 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 xüsusi milli təhlükəsizlik nazirliyində xüsusi əməliyyat, Qaraqəmər əməliyyatı çoxlarının artıq yadındadır. Qaraqəmər əməliyyatı çox gizli, o zamanın çox böyük bir migyasına görə böyük olan bir əməliyyatı həyata keçirilir və bu da baş verir Xətay rayonunda. Və baxmayaraq ki, Milli Təhlükəsizlik Nazirinin mərkəzdən çıxan bir və qırağa sızdırılmayan bir ə, bu əməliyyat idi. Digər de, de, Milli Təhlükəsizlik Nazirliyinin digər rayonlarına, şöbələrinə sızdırılmamışdı. Amma ki Əli Nağiyev özü mərkəzdə MT-nin mərkəzində otururdu və ə, qardaşı O zaman Vəli Nağiyev, general, o da generaldır. Vəli Nağiyev Nizami rayonunun, eee, hərbi tərkəsinin nazirinə şöbəsində nəzarət edirdi. Xəbər verir, Vəli Nağiyev qardaşı Vəli Nağiyeva, Övərin və Nağiyev subordinasiyanı pozur və Xətai rayonu özünün rayonları arasında olmayan bir əməliyyatda gəlir, iştirak edir. Və təbii ki, bu eee bu burada da Eldar Mahmudovla Narlıyevlər arasında problem yaranır və sonradan İlham Əliyev Vəliyanağiyevin özünə də e, mükafat verir. Bununla bağlı e, amma ki mən əvvəlki videoda da qeyd etmişdim ki, Əli Nağiyevlə o zaman MTN naziri Eldar Mahmudov arasında olan problemlər Eldar Mahmudova qarşı e, nazirlikdə Əli Nağiyevin etiraz etməsi, haqsızlığa qarşı çıxması deyil idi. Xeyr, onların həm də bir bizneslərində kəllə-kəlliyə baş-başa gəlməsi idi. Əvvəlki videoda qeyd etdiyim kimi, Şuxo və ərazisində böyük torpaq sahələri var idi. Onların bölüşdürülməsində aralarında problem yaşanmışdı. Amma Eldar Mahmudov naziri idi və o da Rusiyanın təbii ki, xidmətində idi və əlində çox böyük imkanlar və şantaj materialları var idi. Hələ də var olduğu üçün də onu heç həbs etmirlər. Ətrafındakı əksəriyyətini həbs etdilər, özünü isə həbs etmədilər. Çünki İlham Əliyevə şantaj edəcək belə çoxluq materiallar, səs yazıları, videolar və sayr kompromatlar var. Əlqərz və İlham Əliyevə təhsil eləyə bildi o zaman və 2010-cu ildə, 2010-cu ilin sonlarında Əli Nağiyevi bu vəzifədən rəsmi sənəncamla İlham Əliyev azad etdi. Yəni ki, Milli Təhlükəsizlik Nazirliyindəki vəzifəsindən baxmayaraq 2010-cu ilin sonunda İlham Əliyev bu sənəncamı imzalayıb, amma 6 ay öncədən belə Əli Nağiyev faktiki vəzifəsini icra edə bilmirdi. Qarşısına heç bir sənəd gətmirdi imzalamaq üçün. Heç bir əməliyyatda iştiraki təmin edilmirdi və sonra 6 aydan sonra məs vəzifəsi əlindən alınır MTN-də və bundan sonra hətta rütbəsi belə rütbəsi belə əlindən bir müddətlik alınır və havada qalır. Bir müddət keçir və İlham Əliyev təbii ki, Əli Nağıyevə gələ ata bilməzdi, qırağa ata bilməzdi. Həm onlarla birlikdə iş görmüşdü özü və qardaşı və Əvəli Nağıyevlə, e, Bəylər Əliyevdə və, və Rəfiq Əliyevov e, vasitəsilə ə bunlar haqqında mən qısa danışmışam ya da danışacam növbəti videolarda. Bunların başqa işbirlikləri var. Onlardan da xəbərdar olacaqsınız və o zamanın mediasında siz oxuya da bilərsiniz. İnham Əliyev yeni sərəncamla Baş Prokurorluqda yeni vəzifələrin yaradılması haqqında sərəncam imzalayır. 60-a yaxın ştat, yeni ştatlar və onlardan biri də Baş Prokurorun korrupsiya məsələlərinə mübarizə ilə əlaqədar Mavini və Əli Nağiyev oraya gətirilir. Əli Nağiyev qeyd etdiyim kimi qarağa atıla biləcək bir şəxs deyildi və o ə, o Hampton-da arxasında Rusiya dayanmışdı. Və dəyərli dostlarım, indi Baku Steel Company-nin həbsdə olan Rəsim Məmmədov olayları bildiyiniz ki, bununla bağlı jurnalist Əvaz Zeynallı həbs olundu. Bununla bağlı mən Həmən Rəşid Məmmədovun vəkili Elçin Sadıqov həbs olundu, sonra narazadlığa buraxıldı. Azadlığa buraxılmasına baxmayaraq, o Rəşid Məmmədovun vəkilliyindən uzaqlaşdırıldı. Nə üçün Baku Steel Company bu zavodun üzərində bu qədər oyunlar gedib, əllər dəyişir? Əvvəlcə bəylər ayıbı grafik Əliyubov və onun himayəsində olan bu zavodu təsis edib idarə edən Paola Pərviz, ondan sonra verilir Bəylər Əliyubovdan Ramiz Mehtiyevə və onun himayəsində olan zavodun rəhbəri Rəsməmmədov və Rəsməmmədovdan sonra indi gözlənir və gedişat ona aparır ki, Nağıyevlərə veriləcək. Nə üçün Bakı Steel Company bu qədər mi böyük, bu qədər mi hasilatı, imkanları böyük olan bir zavoddur və s ə imkanları var bu zavodun imkanları var. Və bu zavod hal-hazırda amma bu dövr üçün çox da böyük əhəmiyyət daşımır etdiyi istehsala görə. Əhəmiyyət daşıdığı əsas sahələrdən bir neçəsi isə növbəti videolarda olacaqdır. Yeni layihələr, yeni layihələr, ələt layihəsi və sayərlər haqqında detallı, sizin bilmədiyiniz nə dəhşətlər, nə böyük həngamələr var, əziz həmvətənlərim. Hamısı barəsində növbəti silsilə videolarda xəbərdar olacaqsınız. Mafia dövləti 3-cü hissəni gözləyin. Bu videodan sonra və xahiş edirəm ki, yayın YouTube-da, Facebook-da, hissə-hissə, kəsin TikTok-da, Instagram-da hər yerdə bu videonu paylaşın. Azərbaycan xalqının gerçəkləri bilməyə haqqı çatır. Onun başında oturanlar oğruldur, mafiya başçıları və baron kimdir? Detalları ilə, sənədləri ilə, sübutları ilə hər kəs bilməlidir. Salamat qalın. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.